Salam qızım. Deməli, iki rəqəmli ədədin birinci rəqəmini 5-ə. Əvvəlcə iki rəqəmli ədədi işarə eləyək. A, B ilə. Bu A, B nə deməkdir? İki rəqəmli ədəddirsə, məsəl üçün götürək burada 43. Bax, bu təklikdir, bu onluqdur. Bunu mərtəbə toplanlarının cəmi şəklində göstərsək, mərtəbə toplanlarının qiymətinin cəmi şəklində olar. 4 vuraq 10, üstə gələk 3 vuraq 1. Bax, bu belə göstərildiyinə görə biz AB-ni yaza bilərik. AB bərabərdir 10 vuraq A, üstə gələk 1 vuraq B. Da 1 də 2 vuranda özü elədiyinə görə 1 yazmaya da bilərik. İkinci halda deyirsən ki, birinci rəqəmini 5-ə vururuq. Birinci rəqəm A idi. A-nı vururuq 5-ə. Sonra da İkinci rəqəmini 8-ə vururuq. Üstə gələk. İkinci rəqəm B idi. Bunu da vururuq 8-ə. 8 vur B. Yenə də ədədin özü alınır. Yəni AB alınır. Deməli AB həm 10-a üstə gəl B-yə bərabərdir. Həm də 5-a üstə gəl 8B-yə bərabərdir. Onu da yazıram. 10A üstə gələk B bərabərdir. 5A plus 8B. Çünki ikisi də AB-nin ifadəsidir. İndi A-ları yığaram bir tərəfə. 10A-dan 5A-nı çıxanda qalır 5A. Bərabərdir 8B-dən də B-ni keçirirəm bu tərəfə. Çıxıram B-ni qalır 7B. İndi A-nı B-dən asılı olaraq tapıram. A bərabərdir 7B böl 5. Artıq burada seçmə üsulundan istifadə edirəm. B-yə qiymətlər verməklə A-nı tapacağım. B, bu da A. İndi tutaq ki, B-yə 1 verdim. B 1 olanda 7 5-ə bölünür. Bölünür mü? Tam ədəd alınır mı? Xeyr. Deməli, bu olmadı. 2 də versəm, 3 də versəm, 4 də versəm, B alınmayacaq. Deməli, B olmalıdır 5. B 5 olanda 7-ni 5-ə vurub, 5-ə böləndə qalacaq 7. Deməli, A 7-dir, B 5-dir. Axtardığımız ədəd neçədir? 75-dir. İndi yoxlayaq. Birinci ədədi 7-ni 5-ə vuranda 7 vur 5. Üstə gələk. İkinci ədədi 8-ə vuranda 5 vuraq 8 bərabərdir. 35 üstə gələk 40. Bu da eləyir 75.